restan baş verdi. Standart. Standart paket görüşləmə. Ermənistan tamaşaçılar elə indi gördünüz kimi artıq görüş başa çatdı və Azərbaycan prezidenti Əməliyev bundan sonra isə Ermənistan baş naziri Nikol Paşinyan e, görüşü tərk etdilər. Qeyd etmək istərdim ki, görüş bir qədər qarışıq formatda baş tutdu. Əvvəl ilk tərəfli görüş keçirildi. Ermənistan baş naziri Nikol Paşinyan və Almaniya Federal Kansleri Olaf Scholz arasında. Daha sonra isə Azərbaycan prezidenti Əməliyev və Almaniya Federal Kansleri Olaf Scholz arasında iki tərəfli görüş baş tutdu. Sonra Ermənistan baş naziri görüşə qatıldı və birgə görüş formatında görüş davam etdi. Xüsusi qeyd etmək istərdim ki, bir daha qeyd etmək istərdim ki, Almaniya Federal Kansleri görüşdə vasitəçi və yoxsa ki, moderator kimiində iştirak etməldi, sadəcə ev sahibi kimi və görüşün təşəbbüskarı kimi şəhərdə məsə Almanyanın təşəbbüsü ilə və xahişi ilə bu görüş baş tutdu və Azərbaycan prezidenti bundan öncə artıq bir neçə dəfə vurğulamışdı ki, bu məsələdə artıq vasitəçilərə ehtiyac yoxdur. Qarabağ məsələsini tam olaraq öz həllini tapıb və Azərbaycanla Ermənistan iki tərəfli formatda bütün problemləri və bütün açıq məsələləri həll etmə iqtidardındadılar. Ona görə heç bir vasitəçilə ehtiyac yoxdur və həqiqətən də biz xatırlaya bilərik ki, uzun müddət ərzində Minsk qrupu çərçivəsində olan vasitəçilik formatlarında da, ondan sonra digər ölkələrin təklif etdiyi vasitəçilik formatları da faktiki olaraq bir fayda vermədi və Azərbaycan bir tərəfli qaydada bütün məsələləri özü həll etməli oldu və indi artıq iki ölkə arasında birbaşa açıq olan məsələlər müzakirə oluna bilər. Biz isə Münxen təhlükəsizlik konfransından reпортаjlarımızı davam edirik və sizə təqdim edəcəyik.